Salam hörmətli izləyicilər, təşkilat sabahınız xeyir olsun. Bu gün lap erkən gəldiyimizə görə yolda ara bir saxlayıb videolarda çəkdim sizlər üçün. Görüntüdə Nəsirbaz kəndimizdir. Ordubad rayonunun ən ucqar dağ kəndi. Nəsirbazdan aşağı bir istiviyə yağan qar. Buradakı qardan 2 dəfə azdır. Yol kürənib, dünən videomda da qeyd elədim. Yolun kənarlarında toplanan qar maşının kapotuna qədər qalxıb. Ancaq yolumuz dardır. Bir maşın yerləşəcək qədər. Qarşıdan bir maşın gəlsə ya arxadan bir maşın. Tələssə ona yol vermək mümkün deyil. Yol enlidir. Yolun kənarını bir dəfə də kürəmək mümkündür. Kürənməmiş yolun kənarına heç traktor da çıxa bilməz bu qədər qarına. Ancaq kənardan başlayıb kürənib gəlməlidir. Yol kürənəndən sonra elə bir çətinlik yoxdur. Qarşıdakı təpədən Nəsirbaz kəndinə qədər qol üstədir. Gedəndə bir-biraz yoxuşa düşür. Qar əriyəndə falçıq olur. Qarın suyu gəlib yolu biraz körüyür. Çətin yol təpənin o yüzündədir. Həm gələndə sərt yoxuşdur. Gedəndə də falçıq olanda genişdə maşını saxlamaq olmuş. Axıb gedir. Təkərin təzə və ya köhnə olmasının dəxli yoxdur palçığa. Rezin təkərlər qarda əl verir, buzda yaxşıdır. Palçıqda ikisi də eynidir. Palçıqlar da olur təkərin zehlərinin arasına. Elə zehsiz bir təkər kimi görsənir. Bura quzeyə düşüb, qar daha çoxdur. Yenə güneylərdə gün vuranda yapırıxır, hündürlük azalır, burada necə var, elə də qalıb. Çox da sərt olmayan bir yoxuşdur, quraqlıq havalarda heç bir problem yoxdur gediş-gəlişə. Ancaq Nəsirbaz kəndinin o tərəfə dağlara elə yol var ki, orada hələ qışda heç bir maşın hərəkət eləməyib. Üstə qayada da buz salxımı var. Hava o qədər isti deyil ərisin. Ancaq damcılar düşür. Bəlkə də orada gözə var. Su batıb ardansa çıxır. Hava çox soyuq olmasa da su əriyəcək qədər də yoxdur. Nəsirbaz kəndindən yuxarıda turist qarşılamaq olar. Elə bir İdman növüdü ki, turizm, qış turizmi. Çoxlu gəlir gətirə bilər. Nəsirbaz sayı ilə üz yuxarı gedib sağa tərəf vurulsaq, orada daşsız yamaçlar var ki, xizə sürmək mümkündür. Bir neçə gün bundan əvvəl Ağrı dağı görsənirdi. İndi də mən açıq çılpaq gözündən görürəm. Zirvəsi ağarır. Ola bilər ki, videomuzda görsənməsin. Hava aydın olanda daha yaxşı görsənir. Buradan 200 kilometrə qədər uzaqlığı var. Əsasən də qış fəslində başı qarlı olanda görmək olur. Başqa fəsillərdə də hava tam aydın olanda, onsuz da zirvəsində il boyu qar olur. Yaxınlaşdırdım, videomuzda görünsə yaxşı olar. Salamat qalın, hörmətli izləyicilər. Növbəti videolarda yenə görüşərik.